İnnovasiya və Təchizat Mərkəzi publik hüquqi şəxs fərdi sahibkar Cavanşir Orxan Cavanşiroğlu ilə satın alma müqaviləsi imzalayıb. Yenavaz.com xəbər verir ki, mərkəz müqaviləni tender müsabiqəsi keçirmədən bir mənbədən satın alma metodu əsasında bağlayıb. Qeyd edək ki, fərdi sahibkar Cavanşir Orxan təbibin tabeliyində olan İnnovasiya və Təchizat Mərkəzinə 6 ay müddətinə Bakı şəhəri Xəzər rayonu Buzovna qəsəbəsi Abşeron küçəsi 142D ünvanında yerləşən ümumi sahəsi 12552,30 kvadrat metr olan ofis və anbar kompleksini icarəyə verəcək. Qeyd olunan ofis və anbar sahəsinin icarəsi üçün İnnovasiya və Təchizat Mərkəzi Cavanşir Orxana 490 min manat ödəyəcək. Qeyd edək ki, əvvəlki illərdə də Cavanşir Orxan icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə ofis və anbar kompleksini icarəyə verib. Məlumat üçün bildirək ki, 1994-cü il təvəllüdlü Cavanşir Orxan Millət vəkili Cavanşir Feyziyevin oğludur.